Baxın ki, biləsiniz, bir toplumun məhsuldar nəsil yetişdirilməsi üçün lazım olanlar, hətta vacib olanlar siyasında uşaq ədəbiyyatı başda yer alır. Baxmağa nə varın, bu dəfəki qonağı uşaq yazıçısı Reyhan Yusif qızıdır. Fotoda gözəl düşürüksə, mütləq bütün əhvalımıza sirayət eləyir. Gəlin, sizə şəkillərdə gözəl görünə biləcəyimizi təmin edən sirlərlə tanış edək. Mövsümün ən aktual meyvəsi alça, faydaları və növləri haqqında danışacağıq. Beləliklə, başladıq. Bax, ümumiyyətlə, mən bizim sırf qonaqlı olan verilişləri xüsusi bəyənirəm. Çünki qonaq olanda daha maraqlı söhbətimiz, daha fərqli olur elə buraxılışımızda. Və elə bugün uşaq yazarı olacaq. Məsələn, bununla bağlı elə ağlıma belə bir fikir gəldi ki, məsələn, görəsən kiminsə yadındadır onun ilk oxuduğu kitab və yaxud bu adını bəlkə də xatırlamaya bilər, amma ən azı, məsələn, nələri sən xoşdurdun? Daha çox şeirləri, yoxsa nağıllara marağın var idi? Heç vaxt şeirlərə daha çox marağım olmayıb, sözsüz ki, nəsrə daha çox marağım var idi. İndi xatırlaya bilmirəm məhz hansı kitabı idi, amma yəqin ki, həmişə oxu kitablarında olan mətnlərə, bədii hissələrə daha çox fikir verirdim və onların hamısını oxuyurdum. Məsələn, birincisi, biz artıq əlifbanı öyrənəndən sonra tutalım, üçüncü sinif kitabı, oxu kitabı var idi və onu yaydan alırdıq kitabları. Sentyabrda getmək üçün. Onda artıq bütün oradakı hekayələri oxuyurdum və bitirmiş olurdum. Amma Sabina, mənim ən çox indi mənim yadımda qalan kitab Bilməzi Macəraları kitabıdır. Mən də çox bəyənirəm. Onu çox bəyənirəm və həmişə onunla bağlı xəyallar qururdum. Oxuduğumu öz xəyalımda canlandırmağa çalışırdım, təsvir edirdim. Və elə sən məsələn kitabı vurğuladın, mən hətta onun cizgi filmini çox belə sevirdim və fikir vermişsənsə, məsələn, uşaqlıqda bizə daha maraqlı idi. Biz eyni cizgi filmi dəfələrlə baxırdıq və hər zaman belə edim, birinci dəfəki kimi sevinirdim. Doğrudan da haradasa məhz kitab və elə cizgi filmlər elə uşaqları belə deyimdə ilk gözlərini açırlar və kitab görürlər, cizgi filmləri görürlər və onların artıq inkişafı, böyüməsi məhz bu mərhələdən başlayır və düşünürəm doğrudan da uşaqların belə deyim, böyüməsində doğrudan da məhz kitabların rolu böyük olur. Doğrudan da uşaq kitabları, uşaq ədəbiyyatı insanın təfəkkürünün formalaşması üçün xüsusi əhəmiyyətə malikdir və təsadüfi deyil ki, elə bizim studiyamızın qonağı da bu günləri məhz bu barədə bir müəllif olacaq və elə onunla məhz bununla bağlı söhbət aparacaq. Xanımlar və cənablar, xoş gördük sizi. Beləliklə, biz başlayırıq. Bax belə, dəyərli izləyicilərimiz, bəli, baxmağa nə var artıq efirdədir və bugün də biz fərqli süjet və reportajlarımızla sizin qarşınızdayıq. Bu gözəl studiyada isə bir saatlıq həm söhbətiniz mən Sabina və Aytən olacaq. Bəli, birinci rubrikamız əlbəttə ki, sağlam ol bölümüdür. Sağlam ol bölümündə biz sizə aktiv həyat tərzi keçirməklə bağlı Pərvinin sayəsində bəzi hərəkətləri təqdim edirik və istəyirəm ki, elə buna görə də oturaq həyat tərzinin nə qədər ziyanlı olduğu ilə bağlı hər verilişdə sizə danışıram, elə bu verilişdə də danışmasıram. Əslində düşünün çox doğrudur, çünki doğrudan vurguladığımız kimi praktika belə göstərir ki, hər kəsin demək olar ki, işi oturaq keçir və əslində bu belə deyim, biz 20-25 il bəzən insanlar var ki, məsələn, onların iş təcrübəsi artıq 30-40 ildir və təsəvvür elə bu 30-40 ili onlar oturacaq, yəni şəkildə keçirdilər. Bu insana nə dərəcədə ziyandı əslində? Gəl, bilirsən, neyə? Məsələn, tamaşaçılar üçün də maraqlı olar, bizim günümüzü danışaq. Amma biz demək olar ki, oturaq həyat tərzində istəyirik elə o nə vaxt ki, vaxtımız olur əyləşməyə və sujetlər hazırlayırıq. Amma məsələn, biz efirdə oluruq, efirdə olduqdan sonra gedirik mütləq sabahsı günün geyimlərini seçmək üçün. Əslində bizim fikirləşirəm ki, oturaq həyat tərzində işləmirik biz. Elə də oturaq deyil. Heç oturaq deyil həm də. Və bu əlbəttə ki, sevindiricidir. Və ümumiyyətlə, oturaq həyat tərzi ilə bağlı nəsə məlumatım olmalı idi? Hə, bax, oturaq həyat tərzindən əsasən piyləmədən əziyyət çəkən insanlar, oturaq həyat tərzi keçirən insanlardır. Belə insanlarda artıq yük, böyük bir çəki əmələ gətirir ki, bədənimizə artıq yük olur və nəticədə bizdə onurğa sütununda böyük problemlər yarana bilər. Deməli, piyləmədən əziyyət çəkən insanlarda birazdan sonra ağır formalar baş verir, belə ki, tez dermatit, ekzema yaranır və dəri qatlamalarında tərləmələr müşahidə olunur. Ona görə də məncə elə bizim sizə təqdim elədiyimiz baxmağa nə var verilişi çərçivəsində siz Pərvinin rubrikasını izləsəz və sağlam oldakı hərəkətlər eləsəz, elə oturaq həyat tərzindən çıxmış olacaqsınız. Thank you.
dinləyicilərimiz, bilirəm ki, bizim rubrikamızı səbirsizliklə gözləyirsiniz. Bəli, efirdə sağlam rubrikasıdır. Və bu günə qədər biz fitnesdən, digər rəqs növlərindən və həmçinin idman növlərindən sizin üçün çəkib göstərmişik. Ev şəraitində belə arıqlamaq olar və yaxud da ki, sağlamlığınızı, bədəninizin qamətini belə qorumaq olar. Bir çox variantlarda sizə məlumat vermişik. Bugün bir qədər fərqli olacaq məlumatımız, çünki çəkəcəyimiz rəqs növü özü də fərqlidir və hal-hazırda mən düşünürəm ki, biz izləyən tamaşaçılarımıza maraqlıdır ki, bu nə olacaq? Bəli, rəqsimiz, yəni bugünkü mövzumuz zumba rəqsi haqqında olacaq. Amma mənim özümə də maraqlıdır ki, zumba rəqs növüdür, yoxsa həmçinin həm rəqs, həm də idman növüdür və yaxud da biz zumba ilə məşğul olaraq öz bədən quruluşumuzu gözəl saxlaya bilərik, arıqlaya bilərik, yoxsa sadəcə fərqli gözəl rəqs edə bilərik. Amma bütün bu suallarımızın cavabını bizə Harmony Rəqs Studiyasının müəllimi Mehman müəllim cavablandıracaq. Salam Mehman müəllim. Xoş gördük sizi və belə deyim, suallarım çoxdur. Çünki mən özüm də zumba ilə maraqlanıram, bilmək istəyirəm ki, doğrudan da o bizə həm də arıqlayır, gözəl görünüşə sahib olmamıza kömək edir, yoxsa sadəcə hər hansı bir məclisə, hər hansı bir belə deyim, partiyaya gedəndə digərlərindən fərqli rəqs eləməyimiz üçün bizə kömək olur. Deməli, zumba, deyim sizə, qrup məşq idman növüdür. Zumba əlbəttə ki, həm fitness və rəqsi özündə birləşdirir. Ona görə də bir çox insanlar dünyada, yəni başa düşürəm indi, hamı istəmir darıxdırıcı məşq eləsin. Məsəl üçün, kimsə musiqiyə qulaq asır qaçanda və yaxud da velosiped sürürlər, yəni arıqlamaq üçün. Amma bu zumba belə bir şeydir ki, burada musiqi, rəqs, musiqi rəqs olan yerdə çox əlbəttə ki, həmişə pozitiv zumba, keçir. Bəli. İndi özünüz də məşqə qalacaqsınız, çəkəcəksiniz, görəcəksiniz ki, çox pozitiv olur və hamı birlikdə, yəni ayrı-ayrılıqda məşq eləmirlər. Yəni onun da bir özəlliyi ondadır ki, hamı bir yerdə, hamının bir, yəni belə deyim, hamının bir məqsədi yox, yəni ki, hamı bir yerdə çalışır ki, həm rəqs eləsin, yəni stres atsınlar, bir çoxu işlərdən gəlirlər, məsəl üçün, stres atmağa. Heç yəni ki, kimsə idman növü kimi baxmır. Daha çox xanımlar məşğul. Daha çox xanımlar, bəli. Azərbaycanda daha çox xanımlar. Dünyada... Əziz xanımlar, mən başa düşdüm ki, daha çox siz məşğul olursunuz və yaxud da istəyirsiniz. Və mən indi öyrəndim, başa düşdüm ki, həmçin arıqlamaq və yaxud da gözəl bədən quruluşuna sahib olmaqdan da əlavə, əgər elə siz həm də formadasınızsa, sadəcə gərgin iş rejiminiz varsa hər zaman elə işdən çıxıb, zumba rəqslərinə gəlib, bütün gərginliyinizi həmin musiqi sədaları altında qoyub çıxıb gedə bilərsiniz, elə deyilmi? Bəli, 100%. O zaman biz bugün rəqsləri izləyəcəyik, sizə də təqdim eləyəcəyik. Elə siz də bizimlə bərabər ekran qarşısında bizim elədiyimiz hərəkətləri eləyəcəksiniz və görün sizə təsiri necə olacaq. Yes, toplumun məhsuldar nəsil yetişdirməsi üçün vacib olanlar sırasında əlbəttə ki, uşaq ədəbiyyatı əsas yer alır. Belə ki, uşaqların fərd kimi yetişməsində onların xəyal gücünün inkişafına böyük bir ehtiyac duyulur. Bu xəyal gücünü ən azından təqdim eləmək və söz ehtiyatı ilə fikirlərini ifadə eləmək üçün isə əlbəttə ki, uşaq ədəbiyyatı əvəz olunmaz bir yerdə durur. Bu ehtiyacları isə sözsüz ki, yazarlar ödəyirlər.
Bəli, dəyərli izləyicilərimiz, bugün ümumiyyətlə danışmağa sözümüz və söhbətimiz çoxdur və qonağımız da artıq studiyamızdadır. Uşaq yazıçısı Reyhan Yusif qızı. Xoş gəlmişsiniz Reyhan xanım və elə ilk olaraq istəyirəm təşəkkür edirəm ki, bizim dəvətimizi qəbul elədiniz və bizimlə bugün həm söhbət olacaqsınız və elə ilk sual verdik də istəyirəm ki, soruşum ümumiyyətlə belə bir təqdimatda söz istifadə olundu ki, məsələn, uşaq yazarı, uşaq yazıçısı. Yəni bu ümumiyyətlə ifadə doğrudur, yoxsa elə yazıçı yazıçı Yox, uşaq yazıcısı. Yəni, var bir ifadə. Bəli. İş orasındadır ki, uşaqlar üçün yazmaq daha çətindir. Burada həm uşaq dilində yazmalısan, həm maraqlı olmalıdır, əyləncəli olmalıdır və öyrədici olmalıdır. Dördü bir arada. Və sizə belə bir şey deyim ki, uşaq yazarları böyüklər üçün də yazırlar çox asanlıqla. Amma yazıçıların heç də hamısı uşaqlar üçün yaza bilmir. Doğrudan da. Yəni ki, bu nədən irəli gəlir maraqlıdır? Yenə deyirəm, o 4 amil ki var. Yəni, bu biraz, bunu hər kəs bacarmır. Maraqlı, əyləncəli, öyrədici və əsas da, ən əsas da uşaq dilində yazmaq. Düzdür, yəni, çünki uşaq başa düşmədikdə artıq, yəni, bəli, o kitabın mənası belə yoxdur. Yəni, o oxumayacaq, kitabı belə deyim, boş-boşuna vərəqləyəcək və bir məna götürməlidir hər bir kitabdan sonra özünə. Bəli, və həm də bilirsiniz necə, məsələn, 5 yaşlı uşağın öz dili var. Anlatma dili var, uşağa izah eləmək, yazmaq dili var. 8 yaşlı uşağın öz dili var. Biraz belə deyim də, uşaq psixologiyasını bilən adam bəlkə olmalıdır. Yəni, bu da elə şeylərdir ki, bütün bunlar. Bilirsiniz, genetika ilə gəlir. Yəni, insan doğulur görünür bu xüsusiyyətlərdə. Çünki mən baxıram ki, uşaq yazıçıları fərqlənirlər adi yazıçılardan. Onların hətta üzü, ifadəsi, danışıq tərzi, özünü təqdim eləməyi, Məsələn, mən Zahid Xəlil ilə görüşəndə həmişə düşünürəm ki, o sırf uşaq yazardı. Artıq üzündən belə o hiss olunur. Bəli, bəli. Reyhan xanım, mən uşaq olarkən Tom Sawyer-in macəralarını oxuyarkən çox təsirləndim və eyni zamanda mən düşündüm ki, bunu yazan dəqiq uşaqdır. Amma sonra mən araşdırma apararkən gördüm ki, heç də elə deyil və mən bundan sonra daha çox düşünməyə başladım ki, yəqin ki, o uşaqlığında olan hadisələri çox ciddi xatırlayırmış. O dövrlərdə keçirdiyi həyəcanları, hissləri, təəssüratları çox yaxşı xatırlaya bilirdi və bunları vərəq üzərinə köçürə bildi. Və mən hələ də o təsirdən çıxa bilməmişəm ki, bir insan uşağın, yəni uşaq olarkən keçirdiyi hiss-həyəcanı bu qədər dəqiqliklə ifadə edə bilər. İndi bax, mənə maraqlıdır ki, məsələn, siz uşaqlarla daha çox buna görə vaxt keçirirsiniz, yoxsa daha çox uşaqlarla söhbət apararkən onların psixologiyasını öyrənmək istəyirsiniz, yoxsa dediyiniz kimi bu genetika ilə əlaqədardır? Bilirsiniz necədir, mən müəlliməm, ixtisasca. 30 ildən artıqdır ki, dərs deyirəm. Və düşünürəm ki, mən elə müəllim də olmuşam. Yəni, öyrətmək, uşaqlarla məşğul olmaq, onlara yeni şeylər demək, izah eləmək, bu məndə həmişə olub. Yəni, görünür, elə yenə deyirəm, müəllim də olmuşam. Və mən əsərlər yazanda, kitabları yazanda mütləq uşaqları öyrədirəm. Mən müasir uşaqların yazarıyam və onları öyrədirəm, özü də bilsin necə, onların xəbəri də olmur ki, mən onları öyrədirəm. Yəni, sətir arası, belə deyim, mətnin içində özləri də bilmədən mütləq nələrsə öyrənirlər. Görünür, bu elə, nə bilim, genetikadan ilə gəlir, yəqin ki, belədir. Doğrudan da hətta vurğuluyurlar ki, məsələn, uşaqla oyun oynayanda belə, yəni əyləncə vaxtı belə nəyisə öyrətmək olar və hətta belə deyim, sırf oturanda uşaqdan mən belə düşünürəm, yəni mən müəllim, sən uşaq, mən sənə nəyisə öyrədəcəm. Bu artıq uşaqda elə də yəni maraq oyatmır. Yox, əgər bunu başqa yəni fərqli-fərqli üsullara əl atsan, görürsən ki, daha yəni keyfiyyətli olur. Əmr formasında deyil, oynayaraq, əylənərək öyrətmək lazımdır. Bu daha effektli olur. Və bilirsiniz, həm də kitabın, belə deyək də, hər kitabın öz dünyası var. Yəni, uşağın əlindən tutub, sən onu bu dünyaya çəkə bilirsənsə, o özünü burada, bu dünyada hiss eləyirsə, bu sənin qəhrəmanlarınla birlikdə hiss eləyirsə, onların yerinə hiss eləyirsə, gah şahzadə olur, gah dilənçi olur, gah atın belində çapır, gah kosmosun ənginliklərində səyahət edir. Yəni ki, o bütün bunları yaşayırsa, deməli, sən öz istədiyinə nail olmasın. Deməli, sən onu gətirə bilmirsən bu dünyaya, kitabların ecazkar dünyasına. Yəni, bunu eləmək lazımdır hökmən.
Ümumiyyətlə, hətta belə bir ifadə var ki, ümumiyyətlə, uşaqların ilk belə deyim də, mütaliəsi məsələ uşaq vaxtlarından başlayır, uşaq kitabları oxumaqdan başlayır. Və elə siz də hal-hazırda uşaq yazarı olaraq, bəlkə hansısa bir, hətta bir çox uşağın belə ilk oxuduğu kitab sizin kitabınız olub. Yəni, bu məsuliyyət hissi, yəni necədir bunun öhdəsi, yəni doğrudan da əslində böyük bir məsuliyyətdir bu, yəni uşağın ilk Bəli. Kitabı sənin olması. Bəli, mənə görüşlərdə dəfələrlə valideynlər deyiblər ki, demək, sizin kitabınızdan sonra uşaq oxumağa başladı. Bu məni o qədər sevindirdi ki, bilirsiniz, iş orasındadır ki, uşağa oxumaq erkən, lap, hətta bir deyim var, deyir, neçə yaşından başlamışsan kitab oxumağa uşağa, əgər cavab deyəndə ki, bir yaşından deyirlər ki, sən bir gecikmisən. Yəni, uşaq belə hətta sübut olunub ki, hətta döl vaxtında da, yəni, o həmişə hiss eləyir, ona deyilənləri, oxunan mahnıları, nağılları, hamısını hiss eləyir başa düşməsə də. Və on, lap doğulandan elə ona nəsə danışmaq, oxumaq lazımdır. Amma uşaq özü oxumağa başlayandan sonra ilk kitabı seçmək, bu çox diqqətli olmaq lazımdır bir məsələdir. Çünki ilk kitab uşağın yaşına uyğun olmalıdır, onun anladığı dildə tərzdə olmalıdır, maraqlı olmalıdır, əyləncəli olmalıdır, çox düz seçmək lazımdır. Və bundan çox asılıdır ki, uşaq sonra oxuyacaq mı? Əgər kitab onu belə deyək, öz dünyasını ala bilsə, ona maraqlı olsa, o davam edəcək oxumağa. Bir neçə kitab oxuyandan sonra artıq vərdiş halına gələcək. Əks halda isə maraqsız bir kitab onu tamam uzaqlaşdıra bilər kitablardan. Çox diqqətli olmaq lazımdır. Reyhan xanım, siz elə biz söhbətimizə başlayarkən dəfələrlə vurğuladınız ki, məsələn, kitabı düzgün seçməlidirlər valideynlər. Bəli. Bəs onu necə, məsələn, valideyn olaraq onu necə eləsin? Hansı bəlkə düşünürəm, uşağa görə fərqli olur. Məsələn, valideyn öz uşağının maraqlarını bilir və düşünür ki, uşağım daha çox belə deyim də, fantastik dünya ilə maraqlanır, çizgi filmləri, yəni ona, yəni o tərzdə, o yöndə bir kitab axtarmalıdır və yaxud kimsə planetlərlə, heyvan onlarla maraqlanır, məhz heyvanlar haqqında kitablar yəni ona oxuduraq, yoxsa necə? Bilirsiniz, valideynin də müəyyən səviyyəsi varsa o kitab seçə bilər, müəyyən intellekt səviyyəsi. Təəssüf ki, bütün ailələrdə üçün bunu demək olmaz. Yəni, elə valideyn var ki, başa düşmür, araşdıra bilmir ki, hansı kitab yaxşıdır, hansı pisdir, hansı uşağa lazımdır. Ona görə adətən nəşriyyatlar kömək edirlər. Məsələn, bölürlər 3-5 yaş qrupu üçün kitablar. Üstündə də yazılır bu. 5-7 yaş və s. 9-14 yaş, yəni görə bilərsiniz belə kitabın üstündə bu cür yazılar. Kömək eləmək üçündür valideynlərə. Bundan başqa vaxtaşırı, məsələn, ayrı-ayrı nəşriyyatlar, hətta Təhsil Nazirliyi səfirləməmizi belə bir siyahı deməli, göstərmişdi ki, elan eləmişdi ki, hansı kitablar tövsiyə olunur uşaqlara, məktəblərdə də tövsiyə edirlər müəllimlər. Yəni, əgər valideyn özü ayırt eləyə bilmirsə, o intellekt səviyyəsi buna imkan vermirsə, məsləhətləşməlidir məktəbdən, müəllimlərlə məsləhətləşməlidir. Yəni, özü etibar elədiyi insanlarla soruşmalıdır, yəni, amma düzgün seçməlidir. Və uşağa kitabı böyük alır. Odur ki, son vaxtlar bu çox geniş yayılıb. Uşaqlarla bir yerdə valideynlərlə, böyüklərlə də işləyirlər. Yəni, hətta onlara kitabı necə uşağa oxumaq lazımdır, bunu izah eləyirlər. Belə, mən tədbirlərdə, bəzi tədbirlərdə olmuşam, hətta belə bir tədbir bir dəfə var idi, müsabiqə idi. Uşağına kitab, ana və uşaq bir yerdə gəlmişdilər müsabiqəyə, anası onu təqdim olunan kitabı uşağa oxuyur və onu necə oxuyur, hansı intonasiya ilə oxuyur. Yəni, bunu jüri qiymətləndirirdi və qalibləri müəyyən eləmiş. Çox bəyənmişdim mən. Yəni ki, bu kənardan birisiz, belə deyək, kənardan baxanlar da öyrənirlər ki, necə lazımdır bunu eləmək. Səhvlərini, yəni nəyi düz eləmədi? Nəyi düz eləmədi, nəyi səhv elədi ki, uşağı maraqlandıra bilmədi və s. Əgər uşaq maraqlanmırsa kitablarından, bu çox, belə deyim, böyük faizlə, böyük dərəcədə valideynin xətasıdır. Amma doğrudan da nə gözəl ki, məsələn, siz vurguladınız, belə bir müsabiqələr var. Əslində, xəbərim yox idi ki, son illər ümumiyyətlə, kitabla bağlı tədbirlər, müsabiqələr çox alıb, kitaba maraqla bağlı çox danışılır. Yəni, bu məni sevindirir. Bilirsiniz, iş orasında da ki, təbliğat böyük şeydir. Hər şey gəlir bir ucu təbliğata, reklama bağlanır. Və bu, belə mütləq öz əksini tapacaq cəmiyyətdə bu tədbirlərin. Auditoriyanız 2-14 yaş arası qruplara aiddir. Əsasən, əlinizə qələm alarkən nələri hədəf seçirsiniz? Mən belə deyərdim, auditoriyam daha genişdir hesab edirəm ki, çünki bilirsiniz niyə?
Məsələn, bax bu kitablar ki var, klassik, tutaq ki, Kapitan Grantın uşaqları, Robinson Crusoe, Mavi Qatarın sirri. Bu kitablar əslində 9-14 yaş üçün nəzərdə tutulub, ancaq bunu böyüklər də oxuyur, fikir verir sizə. Və hətta filmlər məsələn çəkilirsə bu kitabların süjeti əsasında, böyüklər də baxırlar ona. Və mən çox sevinirəm o zaman ki, görüşlərdə hərdən valideynlər də durub sual verirlər. Kitab haqqında, süjet haqqında maraqlanırlar. Mən də uşaqla bir yerdə oxumuşuq deyəndə, valideynlər də oxuyursa, yəni çox sevinirəm. Bu deməkdir ki, mən boşuna yaşamamışam artıq. Düşünürəm ki, yəni mənim həyatımın mənası artıq var. Bəs hədəfləriniz necə olur? Yəni, əsasən nələri nəzərə alırsınız? Bax, mənə maraqlıdır, məsələn, hansı əsəri yazmağa başlayarkən, qələmi əlinizə götürərkən deyək. Bilirsiniz necə, çox qəribədir. Yəni, mövzu nədən yazacağım, mənə sanki belə, özüm də başa düşmürəm, hardansa gəlir mənə. Yəni, mən nəsə belə bir, əvvəlcə gözümün qarşısında canlandırıram film kimi. Ki, məsələn, mən bu barədə bir kitab yazacağım, yəni ideya gəlir və sonra, belə deyim, bir nəfəsə yazıram. Yəni, necə? Uzun müddət düşünürəm bu barədə fikirlərimi, bu beynimdə, belə deyək, düşünürəm, götürü-qoy eləyirəm. Sonra mütləq araşdırmalar aparıram. Bu mövzuda filmlərə baxıram, kitablar oxuyuram və s. Yəni, hazırlıq işləri deyək. Təxminən bir il çəkir bu hazırlıq işləri və nəhayət hər şey hazır olur sanki. Və mən başa düşürəm ki, yazmaq lazımdır artıq. Və bir işlərim çox olur düzü, yəni ki, yazmağa hayat ki, istədiyim qədər vaxt ayıra bilmirəm. Yəni, vaxt tapan kimi o ərəfədə otururam və heç kəs məni qaldıra bilməz, kompüterimdən ayıra bilməz və dalbadal bir nəfəsə, tutaq ki, 2-3 ay ərzində mən iri həcmli əsərlər çox yazmışam uşaqlara. Demək, onu köçürürəm kompüterə. Sonra artıq proses başlayır. Kitabı, yəni nəşr etmə prosesi, yəni redaktə və s. və ilaxır. Reyxan xanım, ümumiyyətlə, uşaqlar üçün kitabın tərtibatı, düşünürəm, çox belə bir yaradıcılıq işi əslində tələb edir. Çünki sizinlə bərabər kitab üzərində, xüsusən də yəni, az yaşlı uşaqlar üçün həm rəssam eyni zamanda işləməlidir və ümumiyyətlə, sizdə haradasa belə deyim, iş birliyi alınır. Və siz hal-hazırda hazırsınızmı? Yəni, siz yazdığınız əsərlərə uyğun, məsələn, şəkillər və yaxud rəssamın işi uyğun olur, yoxsa narazıçılığınız var nədənsə? Bilirsiniz, belə deyim də, mən... İş arasında da kitabın dizaynı onun vizit kartıdır sanki uşaq və böyükdür hətta. Kitaba baxır şəkillərinə filan, sonra başlayır onu oxumağa və yaxud sonra onu alır. Və mən ilk kitablarımda təxminən bir 16-17 uşaqlar üçün kitablarım işlə özü görüb. İlk kitablarım nəşrində maraqlanmırdım o qədər də necə nəşr edirlər, kim nə çəkir və s. Yəni, kompüterdən elə enter vurub düyməni göndərirdim mətni və salam, özləri işləyirdilər. Amma sonra başa düşdüm ki, yox, mən özüm də gələk maraqlanım. Bəzi şeylər ürəyimcə olmurdu. Və son kitablarımda mən rəssamla birlikdə, yəni danışmışıq, görüşmüşük, obrazları birlikdə təsəvvür eləmişik, mən öz fikirlərimi demişəm, birlikdə işləmişik. Yəni, rəssam mənlə danışandan, xeyli danışandan sonra obrazları yaradıb və mənə göstərib. Mən onları bəyənmişəm, sonra kitab nəşr olunub. Yəni, bu yəqin ki, belə də olmalıdır. Və belə deyim ki, çox... vacib, dünyada ümumiyyətlə uşaq kitabları yarışmaları var, uşaq əsərləri, kitabları, müsabiqələr var və həmin müsabiqələrdə əgər fikir verirsəz, hökmən, yazıcı və rəssam birlikdə iştirak edirlər və ikisi də eyni dərəcədə ödül qazanır, mükafat alır və s. Yəni, həm yazıcı, həm rəssam. Yəni, eyni səviyyədə iştirak edirlər. Bilirsiniz, nə fikrimə gəldi? Məsələn, Xalit Hüseynin Kərpələng uçuran əsərində bütün film çəkilərkən, bütün kastinglərdə və bütün çəkilişlərdə Xalit Hüseyn özü də iştirak elədi. Amma yenə də o meydana çıxan əsərlə razı olmadı. Çünki fikirləşdi ki, o filmdən tam razı qala bilmədi. Çünki fikirləşdi ki, onun izah elədiyi, onun yazdığı əsəri kifayət qədər yaxşı çatdıra bilməyiblər. Yəni, baxmayaraq, bütün kastinglərdə özü var idi. Bax, siz dediniz ki, məsələn, o rəssamlarla bağlı bütün iş prosesində olursunuz və yaxud da yəni özünüz də buna fikir verirsiniz. Yaxşı, o rəssamlar, dizaynerlər sizin istədiyinizi çatdıra bilirmi? Alırsınızmı o istədiyinizi, yoxsa yenə də yox? Yox, alıram. Bir demək olar ki, eyni rəssamlarla işləyirik son vaxtlar. Onlar məni tanıyır, əsərlərimi oxuyublar. Yəni, əsəri oxuyurlar, sonra çəkirlər. Adətən istədiyim nəticəni alıram. Son kitablarımda, məsələn, Dostum Mimi, Məstan və Babu, rəngli şəkillərli olan kitablardır. Burada istədiyim effekti almışam, razı qalmışam yəni kitabın dizaynına.
Təbrik edirəm. Buna görə doğrudan da böyük işdəsində bu. Böyük işdir, bəli. Reyhan xanım, istəyirəm biraz məktəb proqramına deməli üst tutaq və ümumiyyətlə hal-hazırdakı məktəblərdə və məktəb proqramlarında müasir imzalara, yəni nə dərəcədə yol verildim, yer verilir və ümumiyyətlə səhv eləmirəmsə sizin bəzi əsərləriniz, işləriniz təhsildə belə artıq istifadə olunub bir neçə ildir. Bəli, mənim kifayət qədər çox əsərim, mətnim təxminən 12 hətta 12-dən daha artıq mətnindən istifadə olunur dəstliklərdə. İş orasındadır ki, mən bu əsərləri təqdim elədim o vaxtlar bir işçi qrup var idi, dəstliklərlə məşğul olan qrup var idi, mən onlara təqdim eləmişdim və onlar da oradan bir neçə əsər seçmişdilər. Ondan sonra mənim imzamı tanıdılar və özləri hətta mənə müraciət edirdilər ki, filan mövzuda bizə bir hekayə lazımdır. Hətta bu cür oldu. Belə sifarişdir. Bilirsiniz necə, iş orasındadır ki, əlbəttə klassikləri öyrənmək, keçmək, oxumaq lazımdır mütləq. Amma müasir yazıçılara da yer verilməlidir dərsliklərdə. Niyə? Klassiklər o milli ruhu saxlayır, uşağı öz belə deyək, köklərinə bağlayır, hökmən lazımdır. Müasir əsərlər isə uşaqları dünyaya inteqrasiya eləyir. Müasir, dünya görüşünü açır. Bəli, müasir uşaqları tərbiyə eləyir. İkisi də eyni dərəcədə vacibdir. Yəni, ikisi də eyni dərəcədə vacibdir və hesab edirəm ki, hətta müasir əsərlər dərslikdə azdır ki, çox deyil. Aha, mütləq, yəni mütləq, daha çox olsa daha olmalıdır. Gözəl olur. Bəli, hər ikisi o, eyni dərəcədə vacibdir. Həm klassik əsərlər, həm də müasir əsərlər. İşiniz sələflərinizdən həm çoxdur, həm də çətindir. Niyəsini belə izah edeyim? Daha çox belə mürəkkəb maraqları olan bir uşaqların zəmanəsində yaşayırıq. Kompüterlə sanki mübahisədə keçir yəni bu fikirlərimiz. Necə fikirləşirsiniz? Yəni, fikirlərinizi, ideyalarınızı bu uşaqların fikirlərinə uyğunlaşdırmağa çalışırsınız, yoxsa fikirləşirsiniz ki, onlar sizə uyğunlaşsınlar? Yox, mən istəyirəm ki, onları mənə uyğunlaşsınlar. Hı-hı. Yəni ki, amma ki, onlar mənə qulaq assın deyə mən müəyyən kompromisə gedirəm. Yəni, elə bir vaxtda yaşayırıq ki, insanlar bu yaşıl, mavi planetdən, yer planetindən çıxırlar, artıq çıxmağa hazırlaşırlar kosmosa. Kainatın ənginliklərinə, başqa planetlərə getmək düşünürlər. Orada belə deyək, yaşayış massivləri qurmağa düşünürlər. Süni intellekt keçib ön plana. Yaponlar, məsələn, öz uşaqlarını robot dairələrə etibar eləyir. Düzdür, elə biz dəfələrlə studiyada da müzakirə eləmişik. Robot müəllimlər dərs deyirlər uşaqlara. Yəni ki, belə bir dövrdə yaşayırıq və uşağa desək ki, kompüter pisdir, kitab yaxşıdır, o sənə heç vaxt inanmayacaq. Və desən ki, mən bizi seç, yoxsa kompüteri, kompüteri seçəcək. Başqa variant yoxdur. Mən düşünürəm ki, biz kompüteri və kitabı bir araya gətirməliyik. Yəni, kompüterdən çox, belə deyək, uşaq vacib informasiya ala bilər, çox şey öyrənə bilər. Elektron kitabxanalar var, məsələn, mən alternativdir bunlar kitaba, amma elektron kitabxanalarda, məsələn, mən özüm şəxsən çox istifadə edirəm, video kitablar var, məsələn. Amma ki, uşaq bilməlidir ki, hərəsinin öz yeri var. Yəni, bütün bunlar yaxşıdır texnologiya, amma kitabı tam əvəz eləyə bilməz heç vaxtı. Və bizim də çətinliyimiz, bizim belə çətinlik də deməzdim mən. Bayaq dediniz ki, siz müasir uşaqlara yazırsınız. Bəli, biz elə yazmalıyıq ki, uşaq kompüterdən, oradakı oyunlarından ayrılıb bizim kitabımıza baxsın, onu götürsün və oxusun. Yəni, biz onlara maraqlı yazmalıyıq. Yaxşı yazmalıyıq. Bəs sizcə PDF kitablardan söhbət açmaq istəyirəm. PDF kitablardan oxuyarkən aldığımız ləzzəti, adi kitablarda oxuyarkən aldığımız yəni ləzzət qədər ola biləcəkmi? Yəni, biz kitaba toxunarkən, o kağızlara əlimizlə toxunarkən və yaxud da kağız iyi olur. Məsələn, mən bu iyini çox sevirəm. Eyni axı olmur. Bəli, məsələn, mənim üçün də elədir. Məsələn, mən kitabı oxumağa sevirəm. Bunun başqa tərəfi də var ki, məsələn, gözə daha çox kompüterdən oxumaq PDF variant oxumaq gözə daha çox ziyan, daha tez yorur. Təbii ki, kitab biz həmişə amma uşaq axı onu başa düşmür, onu başa salmaq lazımdır bunu. Ona bunu sübut eləmək lazımdır. Yəni elə yazmalıyıq, elə kitablar göstərməliyik ki, qoy kompüterindən ayrılıb kitaba baxsın və onu oxusun. Yəni bunu da bunun ötəsindən gəlməliyik. Üstəlik də bizim iki qat çətinliyimiz ondadır ki, biz keçid dövrü yaşadıq, hələ də yaşamaqda davam edirik. Yəni, biz Sovet dövründə böyümüşük, yaşamışıq, tərbiyə almışıq. İndiki uşaqlar tamam başqa bir, yeni bir dövrdə yaşayırlar və bizim onlara uyğunlaşmağımız
məsələsi var. Yəni, atalar və oğullar problemi həmişə olub. Bilirsiniz, Sokrat hələ öz dövründə neçə min illər əvvəl deyirdi ki, indiki nəsil cavanlar əyləncə dalınca qaçır, elmlə maraqlanmır. Sokrat bunu deyirdi öz dövrü üçün. Yəni ki, bu elə həmişə olub, atalar və oğullar problemi, amma indi isə bu problem də demək olmaz. Yəni, bu məsələ lap gündəmdədir. Çünki uşaqlarla fərqimiz daha böyükdür, daha çoxdur. Biz başqa cür böyümüşük, onlar başqa cür böyüklər. Biz başqa quruluşda yaşamışıq, onlar başqa quruluşda yaşayırlar. Buna baxmayaraq, hesab edirəm ki, öhdəsindən gəlmək olar bütün çətinlikləri və yaxşı kitablar təqdim olunub artıq uşaqlara. Sadəcə bunun təbliğatında biraz ehtiyac var. Bu da elə məsələdir ki, bilirsiniz, yazıcı kitabı yazır, onun təbliğatından məşğul olmamalıdır əslində. Yəni, onun işi yazmaqdır. Yəqin ki, əlaqədar təşkilatlar, deyim, qurumlar, cəmiyyət özü təbliğ eləməlidir yaxşı kitabı. Çünki bu cəmiyyətin özünə lazımdır. Ona yaxşı, keyfiyyətli insan lazımdır. Bu isə müasir kitabların, klassik kitabların öz yerində həm də təbliğatından başlayır. Yəni, keyfiyyətli insanı yalnız bu yolun əldə eləmək olar. Reyhan xanım, elə uşaqlardan danışdıq və ümumiyyətlə onların kitab sevgisindən və düşünürəm, ümumiyyətlə, biz uşaqlarda o kitaba sevgini artırmaq üçün, yəni kitaba sevgini aşılamaq üçün onlarda bəzən düşünürəm, elə eləməliyik ki, uşağın özündə kitab almaq sevgisi, yəni kitab almaq istəyi də belə deyim, yaransın ki, bəzən hətta öz xərclərindən belə nəyəsə pul yıxsın ki, filan kitabı bəyənmişəm, gedib onu alacam və o zaman düşünürəm, onun həmin kitaba marağı daha olacaq, özü alıb deyə, yəni daha onu belə deyim, əzdəyəcək və sevəcək və ümumiyyətlə, bəs bu məqama gəldikdə o qiymətlər yəni üzə çıxır, məsələn, kitabların qiymətləri uşağın ala biləcəyi qiymətdədir və yaxud yəni, bu məsələdə yəni, necə olaq? Sizi qanə edir ümumiyyətlə, hal-hazırda uşaq kitablarının qiyməti? Bilirsiniz, mən düşünürəm ki, uşaq kitablarının qiyməti baha deyil. Hətta ucuzdur ki, baha deyil. Yəni, biz mənim bütün kitablarım qiymətlərini götürsək, ən 1 manatdan 4 manata qədərdir kitabların qiymətləri. Və bilirsiniz, iş orasındadır ki, və deyim ki, ən qalın kitabım 176 səhifədir, yəni bu romandır. 4 manata keçmir qiyməti və bu əsəri yazmaq üçün mən 2 ilimi sərf eləmişəm. 2 il? Bəli, biz iş orasındadır ki, mən hesab edirəm qiymətlər yaxşıdır, normaldır. Sadəcə bizdə belə bir qəribə bir şey var. Uşaqlar elə böyüklərdir. Küçədə, əyləncə mərkəzlərində falan, pulu çox ürəkdən xərcləyirlər. Kitab alın, nəsə sayırlar pullarını. Və bir məsələyə fikrimi çatdırmaq istəyirəm ki, uşaq öz pulundan, öz xərcliyindən qənaət edib kitab almaq mən belə istəməzdim olsun. Niyə? Çünki onda biz kitabı əyləncəyə qarşı qoyuruq. Yəni, orada əyləncədən götür kitab al. Mən düşünürəm, kitab özü də əyləncədir. Yəni, uşağa bu cür məncə vermək lazımdır ki, kitab da əyləncədir, üstəlik daha faydalı, daha lazımlı əyləncədir. Və ondan başqa, məsələn, mən fikirləşirəm ki, uşağa pul verəndə kitablar üçün ayrıca, məsələn, mən təklif edirəm uşağa pul ayranda, xərclik verəndə kitablar üçün ayrıca pul vermək olar ona. Ki, bu kitablar üçündür. Özün ürəyin istəyən kitabı seç, al. Ondan başqa, ümumiyyətlə, istənilən xərclik verəndə uşağa hökmən nəzarət eləmək lazımdır ki, o pulu nəyə və necə xərcləyir. Və əgər o həmin puldan, məsələn, kitab alıbsa, hökmən onu tərifləmək, ona bonus vermək olar, verilən xərcliyi artırmaq olar ki, düz bölmüşsən, düzgün xərcləmişsən. Yəni, belə şeylər var. Bir dəfə bu yaxında kitab sərgisi idi, kitab sərgi və satışı idi. Demək, orada mən bir şeyin şahidi oldum. Çox belə qəribi mənə, maraqlı mənə xoşuma gəldi, belə deyim, hətta. Bir oğlan uşağı da belə 10-11 yaşlarında, əlində 10 manat vardı, 10-luq, bək-bək tutmuşdu onu. Yoldaşına dedi ki, atam verib bu kitab alacaq bu pula, gəl kömək ilə seçək. Və çox həvəslə başladılar, standın qarşısında durdular, başladılar kitab seçməyə ki, 10 manatın içində yerləşən qədər nə ala bilər və müzakirə edirlər bəkdən, baxırlar kitablara şəkillərinə və mən çox belə proses xoşuma gəldi. Hətta telefonuma axtarım ki, prosesi çəkim. Doğrudan da, yəni nadir hallarda olur. Bəli, və uşaq böyük ona vermişdi ki, sərgiyə gedirsən kitab satışına, bu pulu verirəm kitab almaq üçün. Özü seçir, əlbəttə, özü səhv də seçə bilər, amma nəzarət eləmək də lazımdır ki, yəni necə xərclədi, nəyə xərclədi.
Amma doğrudan da məhz vurğuladınız ki, kitab sərgiləri son zamanlar mən də fikir vermişəm. Çoxdur. Yəni adi ilə bizim ən məşhur elə Nizami küçəsində gedəndə şəhərdə görürük, yəni tez-tez məsələn kitabların sərgisi olur və yaxud sərgi satış deyirlər. Bəli, eyni zamanda satış da olur və elə belə sərgilərə elə adi valideynlər öz uşaqlarını tez-tez aparsa, yəni düşünürəm uşağa demək lazım deyil ki, alaq və yaxud hansını istəyirsən mən alım. Yəni artıq uşaq getdikdə onda sevgi yaranır və hansısa kitab maraq yəni doğuracaq deyəcəm mama və yaxud ata bəlkə bunu alaq xoşum gəldi. Yəni, artıq özü istəyəcək. Bəli, bəli. Onun başqa bir şeydən mən narazıyam. Məktəblərdə kitab satışına qəti qadağa qoyub. Yoxdur, kitab satmaq olmaz. Məsələn, kitabxana var məktəblərin nəzdində. Kitabxanaya uşaq gəlir, kitab götürür, oxuyur. Hesab edirəm ki, bir görüşə olmalıdır. Orada kitabların satışı da olmalıdır. Çünki uşaq gəlir məktəbdə belə baxanda bulka alır, çay alır, kofe alır, qəhvə alır. Yəni ki, belə baxırsan ki, bu şeylərə pul xərcləyir, amma kitab almaq olmaz, kitab satmaq olmaz. Niyə? Və yaxud da bizim mənə deyirlər ki, kitabxanaçılar kitabları verib, uşaqlar oxuyurlar, gətirib qaytaran deyir, biz bunu istəyirik, bu kitabı. Onlar biz bunu alaq, biz deyirik ki, yox, bu kitabxanadır, burada satılmır. Amma niyə də olmasın ki, bəlkə uşaq çox xoşuna gələn bir kitabı alacaq. Məncə kitabxanalarda bir görüşə olmalıdır ki, orada kitablar satılmalıdır həm də. Düzdür. Yəni, əslində düşünürəm, çox maraqlı və gözəl təklifdir. Bunu bəlkə də nə vaxtsa təhsil nazirliyimiz, yəni doğrudan bunu da həyata keçirirlər. Deməli, oxuduğumuz kitablar əsasən əvvəlcə onun qəhrəmanına çevrilir, sonra o qəhrəmanların oxuduğumuz kitabların müəllifi bizim qəhrəmanımız olur. Bax, sizin qəhrəmanı hesab eləyən oxucularla tez-tezmi görüşürsünüz və bu görüş sizə nə verir? Mən çox tez-tez görüşürəm uşaqlarla. Demək, məktəblərdə, kitab evlərində, heç olmasa ən azı ayda bir dəfə də olsa görüşüm, kitab təqdimatım olur. Viktorinaları hətta keçirdirəm uşaqlarla. Bu görüşlər mənə çox maraqlıdır. Çünki bilirsiniz, uşaqlar elə mən onlara qulaq asıram, nə istəyirlər, başa düşürəm. Onlar mənə ideyalar verirlər. Bəzi kitablarımın ideyaları bu görüşlərdə məsələn doğulub. Yəni maraqlı olur və bu görüşlərdə görürəm ki, bizim çox yüksək potensiallı, yaxşı uşaqlarımız var, ağıllı uşaqlarımız var. Onlar yaxşı kitablar istəyirlər bizdən, o kitabları qiymətləndirirlər və əgər həmin uşaqları biz cəlb eləyə bilmiriksə bu, demək, belə bu ortama, onda günah bizdədir, səhvi özümüzdə axtaraq. Yəni, kifayət qədər yaxşı mütaliəli uşaqlarımız var. Elə belə deyim, öz həyatımdan hal-hazırda belə bir maraqlı sual vermək istəyirəm sizə. Adətən hər gün yəni işə gəldikdə radioya qulaq asıram və belə deyim, fərqli-fərqli orada bir veriliş var, xüsusən yəni onu hər zaman qulaq asıram və bu yaxınlarda belə bir mövzu qoymuşlar. Yəni sürətli oxuma haqqındaydı. Hətta yəni xanım radio aparıcısı vurğuladı ki, belə bir kurslar var belə, yəni uşaqlara sürətli oxumanı yəni ki öyrədirlər və çox maraqlıdır ki, məsələn vurğuladılar ki, orada həmin kursa yəni qatılan uşaqlar bəzən bir neçə saniyə ərzində yəni bir neçə vərəqi oxuya bilirlər. Yəni əslində düşündüm, bu nə dərəcədə yəni fiziki cəhətdən yəni mümkündür bir saniyə və artıq deyir həmin səhifəni oxuyurlar və məzmununu yəni ki nə haqqında olduğunu belə rahat da danışa bilirlər. Yəni siz necə düşünürsünüz bir yazıçı olaraq? Yəni sürətin oxumağa, yəni oxumaq keyfiyyətinə hansısa bir təsiri var yoxsa? Mən uşaqlar üçün sürətli oxunun tərəfdarı deyiləm. Hətta belə müəyyən səviyyəyə qədər hələ uşağa sürətli oxu tezdir. Çünki o sürətli oxuda kitabı, oradakı ideyaları, məğzi, mənanı kifayət qədər dərk eləmir. Yəni, müəyyən şeyləri ötürür mütləq, yoxsa sürətli oxuya bilməz. Üstəlik, onun dili açılmalıdır, dil qabiliyyəti, danışıq qabiliyyəti formalaşır axı. Yəni, onda onun danışığı da elə aydın, diksiyası gözəl olmayacaq. Yəni, hesab edirəm ki, bu hələ onun öyrəndiyi bir vaxtı, çağdır. Və sürətli oxunu, məsələn, 14 yaşdan sonra məsləhət görərdim. 14 yaşa qədərsə hesab edirəm ki, uşaq əsəri diqqətlə istədiyi yeri dayanmalıdır, düşünməlidir, bəkdən oxumalıdır bəzi yerləri. Yəni ki, onun dili də, danışıq tərzi də formalaşır. Bu dövrdə məncə bu hələ sürətli oxuya ehtiyac yoxdur hələ. Və düşünürəm ki, indi bizi izləyən tamaşaçılarımız da, əsasən balaca tamaşaçılarımız da sizin əsərlərinizi oxuyanlardan. Sizi dinlədikdən və sizə qulaq asdıqdan sonra sizin əsərlərinizi daha da çox oxumaq istəyəcəklər və biz sizə təşəkkür edirik. Sağ olun ki, vaxtınızı ayırdınız, gəldiniz. Mən də sizə təşəkkür edirəm. Hər kəsə uğurlar, uşaqlarımıza xoşbəxt həyat, can sağlığı, gözəl, maraqlı kitablar arzulayıram.
Çox sağ olun. Biz isə bir daha sizə xatırladaq ki, studiyamızın qonağı uşaq yazarı Reyhan Yusif qızı idi. Bəli, dəyərli izləyicilərimiz, bizim söhbətimiz yavaş-yavaş yekunlaşır. Biz isə davam edirik, çünki növbəti süjetimiz var hal-hazırda və bəzən düzəndə biz bugün şəkildə necə daha gözəl görsənməyin sirlərini açacaq. Bugünkü məsləhətlərim sahəsində xanımlar nəinki adi həyatda, hətta bütün şəkillərdə belə qüsursuz görünəcəklər. Axı çox vaxt o qədər bəzənib, düzənib, geyinib keçinirik, lakin fotolardakı əksimiz bizi heç də qane eləmir. Mən realda daha gözəl görsənirəm, niyə kamera olduğu kimi göstərmir və s. ifadələri işlədib narazıçılığınızı bildiririk. Şəkillərdə daha yaxşı görünməyimiz və üzümüzü daha yaxşı hiss etməyimiz üçün sizə köməkli göstərəcək incə məqamları təqdim edirəm. İlk olaraq dərinizi pudralayın. Dəriniz yağlı olmasa da, üzünüzün alın, burun, çənə bölgəsini pudralayın. İşıltılı bir üz bəzən şəkillərdə yağlı görünə bilər. Pudra isə bunun qarşısını alır. Çox qatı tuş və hətta qoyma kipriklər gözlərinizi yorğun göstərir və şəkildə diqqət çəkir. Təbii kipriklər daha gözəl görünəcək. Bununla belə kipriklərinizi ayırmayın. Bucağı düzgün seçin. Selfie çəkərək kameranın ən uzun qola sahib insanda olması ən yaxşısıdır. Kameranı yuxarıda tutun və azca üzünüzü aşağı baxacaq şəkildə saxlayın. Gülümsəmək vacibdir. Özünüzü əvvəlcə qəribə hiss etsəniz də, aynanın qarşısında gülüş məşqləri edin və fərqli ifadələri yoxlayaraq çoxlu selfie çəkin. Sonra isə sizə həm təbii görünən, həm də yaraşan gülüşü seçin. Qaşlarınızı doldurun. Qaşlar üzün çərçivə funksiyasını yerinə yetirir. Yaxşı çərçivələnmiş bir qaş quruluşuna sahib olmaq şəkildə fərq yarada bilir. Qaşlarınızı formaya salmaq üçün biraz çox zaman ayrılmalısınız. Qaş qələmi mükəmməl miqdarda istifadə edildikdə qaşların dolmasını asan və təbii hala gətirər. Gözlərinizin daxili künclərindəki parıltını biraz artıra bilərsiniz. Həmçinin açıq tonlu bir qələmlə gözlərinizin daxili künclərinə qatılıq verərək aydınlaşdırın. Bu baxışlarınızı daha canlı və təzə görünməsini təmin edəcək. Bax belə dəyərli bəzən düzən həvəskarları, bugünkü məsləhətlərimdən sonra əminəm ki, siz bütün şəkillərdə ideal çıxacaqsınız. Bugünkü desert bölümündə biz əsil mövsüm meyvəsindən danışacaq. Düşünürəm, ümumiyyətlə, alçanı sevməyən insanlar yoxdur. Hətta hər kəs gözləyir və belə deyim, vaxtı artıq sezonu başlayan kimi artıq hər yerdə alça görür və doğrudan da onun xüsusi belə deyimdə pərəstişkarları, sevənləri var. Məsələn mən. Doğrudan, amma mən yox, mən özüm belə deyim, çox da elə alça sevənlərə aid eləyə bilmərəm. Hər gün alça mütləq yeməliyəm, özü duzda alça. Amma əslində çox alça yemək, məsələn, diş emalına çox pis təsir göstərə bilir, çünki tərkibində turşu var və o da diş minanı zədələyə bilər. Əlbəttə, hər gün çoxlu miqdarda qəbul eləsə, ümumiyyətlə, alçanın faydalı tərəflərini vurğulamaq istəyirəm bizim izləyicilərimizə. Deməli, alça təbii antioksidant sayılır. Onun tərkibində olan antioksidantlar əlbəttə mədəmizdən və ümumiyyətlə, orqanizmdən bütün zərərli maddələri çıxarır və orqanizmi daha da cavanlaşdırır. Bundan əlavə, xüsusən uşaqlar fikir vermişəm, çox zaman məsələn alça yeyirlər, bilmirlər və buna görə bəzən tumlarını belə yeyirlər ki, dadlı da, amma əslində bunu eləmək olmaz. Bax, elə mən də elə eləyirəm. Mən də uşaqlıqda çox xoşdur. Ümumiyyətlə, fərqi yoxdur bu alçadır, əridir, şaftalıdır. Yəni, hər belə deyim, meyvənin o xüsusi sındırırdım, tumlarını da yeyirdim, amma məhz alçada olmaz, çünki bu ziyandır və onun tərkibində xüsusi maddə var, deməli, sianid turşusu, o da uşaqlara zəhərlənmə verə bilər, yəni uşaqlar onu çox istifadə eləsə. Amma mən hələ ki zəhərlənməmişəm, bundan uşaq sonra ehtiyac olmalı. Yəni, onlar daha yəni orqanizmi, daha cavan olur, daha belə deyim, hər şeyə. Bilirsən, hansının tumlu xoşuma gəlir, biraz nazik tum olur, hansı ki onu yemək olurdu, amma yəni, qalın tum olanı yəqin yemək olmaz. Belə, ümumilikdə alça, deməli,
kalsium çatışmazlığından əziyyət çəkən insanlar üçün çox xeyirlidir. Amma maraqlı bir məqam var ki, çoxlu alça yemək həm də dərini cavanlaşdırır. Tərkibində olan Sabinanın da xatırladığı kimi antioksidantlara görə. Amma bir xüsusilə bir məqamı qeyd etmək istəyirəm ki, əgər ana südü az olan insanlar məhz alça kompotu hazırlayıb içsələr, bu onlara xeyirli təsir göstərəcək. Gəlin birlikdə alçanın faydalarını izləyək. Yayda ən çox yeyilən meyvələrdən biri alçadır. Bu turş və dadlı meyvəni görüb heç olmasa birini yeməmək mümkün deyil. Hər gün mütləq almağımız lazım olan C vitamini alçada bol miqdarda var. Bundan başqa alçada göz və dəri sağlamlığı üçün əhəmiyyət daşıyan A vitamini, qanın axmasına məhsul olan K vitamini, təzyiq və su tarazlığını təmin edən natrium, kalium, stres əleyhinə mineral olan maqneziyum da mövcuddur. Kalsium ehtiva edən alça dəmir baxımından olduqca zəngindir. Sıx lif quruluşuna da malik olan alçanın həzm sistemi üzərindəki təsiri çox böyükdür. Azərbaycanda il boyu cır alça böyük həcmdə yığılır. Meyvəsi qidada tər və quru şəkildə istifadə olunur. Həmçinin mürəbbə, cem istehsalında və konservləşdirmədə istifadə edilir. Bundan əlavə Azərbaycanda alça lavaşı hazırlamaq geniş yayılıb. Bunun üçün alçanın əti məcmələrə yayılaraq günəşdə qurudulur. Alça lavaşı qida ilə yeyilir. Becərilən yerli sortlar içərisində ən geniş yayılanlar yaz mələsi, xan beyi, şabranı, ağalça, talibi və başqa sortlardır. Meyvəsinin tərkibinə 5-7% şəkər, 4-7% lumuduzu, 6-7% qədər C vitamini və 15% pektin maddələri daxildir. Yerli mətbəximiz yağlı xörəklərlə bol olduğu üçün alçanı tez-tez süfrələrdə görmək olar. Çünki süfrəyə verilən yağlı qoyun ətindən verilən təamlarda və yaxud yağlı xörəklərdə alçanın turşuluğu həm qan təzyiqini normalda saxlayır, həm də bu yağlı xörəklər ürəyimizi vurmur. Alçanın antioksidant xüsusiyyətləri araşdırılıb və 100 fərqli meyvə ilə müqayisə edilib. Araşdırmalarda antioksidantları xərçəng hüceyrələri ilə qarşı-qarşıya qoyublar. Nəticədə sübut edilib ki, alçanın antioksidant gücü çöl böyürtkənindən daha çoxdur. Bundan başqa, xərçəng hüceyrələri ilə qarşılıqlı təsiri araşdırılıb. Məlum olub ki, alça xərçəng hüceyrələrinin böyüməsini dayandırmaq gücünə malikdir. Yetişmiş alçanın şirəsini güclü öskürək və yaxud vərəm xəstəliyi zaman qəbul etmək olar. Alça yarpaqlarının şirəsi qurdları öldürür, spazmanı götürür. Həzmin işini nizamlı və kifayət qədər təmin edir. Qəbizliyin qarşısını alır. Lif baxımından zəngin olduğu üçün qəbizlik və yaxud köp probleminə təsirlidir. İmmunitet sisteminin formalaşmasında və qorunmasında köməkçidir. Daim alça yemək diş ətlərini gücləndirir. Diş sağlamlığının formalaşması və qorunmasına təsir göstərir. Dəmir əskikliyinin qarşısını almaqda və müalicə müddətində köməkçidir. Bədənin qan dövranına köməkçi olur. Alçanın tərkibində olan zəngin C vitamini və dəmir, anemiya kimi qırmızı qan hüceyrələrinin çatışmazlığı səbəbindən yaranan xəstəliklərin qarşısını alır. Gümrah və möhkəm bədən üçün alça əvəz edilməz meyvədir. Alçadakı C vitamini insan bədənində bağ toxumalarının möhkəm qalmasına kömək olur. Beləcə, bədənimizin möhkəm, gənc, sağlam və uyğun görünüşlü olmasında köməkçidir. Alça yüksək miqdarda antioksidant ehtiva etdiyi üçün beyin və qandakı hüceyrələrin zərər görməsinə mane olur. Ağciyərlərin qorunması və sağlığı üçün təsirlidir. Alça yeyənlərin astma, ağciyər xərçəngi, soyuq dəymə, öskürək və ağciyər problemlərindən uzaq qaldığı sübut edilib. Yaşlı insanların nizamlı olaraq alça yemələri hətta görmə problemini aradan qaldırmağa kömək edir. Dünyada 6000-dən çox dil və müxtəlif dialektlər mövcuddur. Onların hamısı ilə bağlı maraqlı faktlar var. İndi mən onlardan bir ikisini sizə çatdırmaq istəyirəm. Belə ki, Çin dilində heç bir durğu işarəsi yoxdur. İngiltərədə isə fransız dili hələ 6 əsr əvvəldən rəsmi dil kimi tanınırdı.
Bəli, dəyərli izləyicilərimiz, yəqin başa düşdünüz ki, söhbət əlbəttə bizim Azərbaycan türkçəsində bölümündən gedir. Ümumiyyətlə, bizim hər bir bölümümüz fərqlidir və xüsusi, demək olar ki, bütün həyatın fərqli-fərqli həyat tərzlərinə və yaxud maraqlarına belə deyim, xitab eləyən bir verilişdir. Və ümumiyyətlə, sırf Azərbaycan türkçəsində bölümünü mən hər zaman nədənsə çox səbirsizliklə gözləyirəm. Düşünürəm, ümumiyyətlə, bəzi insanlar var, deyirlər ki, məsələn, mən Azərbaycan dilini yaxşı bilirəm, yazılışını, danışıq qaydalarını, amma mən belə düşünürəm, ki, məsələn, heç bir dili mükəmməl bilmək olmaz. Çünki hər zaman bir neçə ildən bir elə adi, yəni Azərbaycan dilimizə götürsək, lüğətimiz yəni dəyişilir və yeni sözlər əlavə olunur. Yəni onların hamısında biz əlbəttə bilməliyik. Yəni çox zaman fərqli məsələ beynəlxalq terminlərinə üst tuturuq və yaxud fars dilli yəni sözlərdən istifadə edirik, amma əslində bunun Azərbaycan dilində də qarşılığı var. Elə ona görə gəlin bərabər Azərbaycan türkçəsində bölümünü izləyək və Azərbaycan sözlərini daha yaxşı öyrənək. Evakuasiya, təxliyyə, köçürülmə əhalinin, idarə və təşkilatların müəyyən bir təhlükə ilə bağlı olaraq bir yerdən başqa yerə köçürülməsi. Kamikadze, intiharçı, intihar edən, bilərəkdən özü ilə birgə digərlərini ölümə atanlara ilk dəfə Yaponiyada rast gəlinib. Onlar kamikadze adlandırılır. Yapon sözü olan kamikadzenin mənası müqəddəs külək deməkdir. Bu adı Yaponlar ilk dəfə 1274 və 1281-ci illərdə Monqolların Yaponiya sahillərinə yanılmaq istəyən hərbi gəmilərini məhv etmiş tayfun küləyinə veriblər. Konstitusiya Əsas qanun anayasa Bir dövlətin ictimai və dövlət quruluşunu, seçki sistemini, dövlət orqanlarının fəaliyyət və təşkilat prinsiplərini, vətəndaşların əsas hüquq və vəzifələrini müəyyən edən əsas qanunu. Azərbaycan Konstitusiyası Narkotik Müxəddir maddələr Uyuşdurucu məqsədi ilə istifadə olunan zərərli maddələr Aksiya Hərəkat, eyləm, etiraz Müəyyən iqtisadi və siyasi məqsədli etiraz hərəkatı ...35 yaşlı müğənni Svitlana Labada artıq ikinci dəfə ana olub və çox maraqlıdır ki, o məhz uşağını dünyaya gətirmək üçün Los Angeles-in məşhur klinikalarının birini seçib, həmin klinikaya, məsələn, öz vaxtında Christina Aguilera, Madonna və Irina Shayk üz tutub və o da düşünüb ki, məhz demək ki, gözəl klinikadır, hər kəs ora üz tutur, gedir və məhz Svitlana Labada da uşağını orada dünyaya gətirib və belə deyim, uşağı 3 kilodur, amma çox maraqlıdır ki, atası ilə, yəni uşağın atası ilə bağlı heç bir xəbərlər hələ də mediada yoxdur, amma bir çox yəni, fikirlər və təkliflər var ki, kimdən ola bilər görəsən bu uşaq. Aha, bax, bu uşağın atasının kim olması sizə maraqlıdır, onda gəlin birlikdə maqazin bölümünü izləyək və digər xəbərləri də elə bu rubrikadan öyrənə biləcəyik. Rusiyanın və Ukraynanın məşhur ulduzu Svetlana Labada ana olub. 35 yaşlı pop ifaçı ikinci dəfə övlad dünyaya gətirib. Labada qızını Los Angeles-da dünyaya gətirib. Bu məqamda bildirək ki, Svetlana körpəsinin atası barədə açıqlama vermir. Lakin onun Till Lindermandan övlad dünyaya gətirdiyi də iddia edilir. Məşhur cütlük 2017-ci ildə Azərbaycanda baş tutan Jara Musiqi Festivalı zamanı tanış olmuş və bundan sonra eşq yaşamağa başlamışdılar. Azəri qızı Günel, indiki Günel Zeynalova, nişandaşında obyektivlərə tuş gəlib. Alış-verişə çıxan sənətçi ayaqqabı və çanta sevgisindən danışıb. Ayaqqabı və çantaya doğrudan da çox pul xərcləyirəm. Evdə 300 dəst ayaqqabım və 100-dən çox çantam var, deyib. Qısa müddət ərzində ulduzu parlayan Aleyna Tilki, o səs Türkiyənin münsifi olacaq. Bildirilir ki, son zaman sənətçinin TV8-in rəhbəri Acun İlicalı ilə tez-tez foto paylaşması, Survivor-ın bütün şənliklərində iştirak etməsi yayılan şayələri daha da gücləndirib. Hələlik TV8 və Acun Media tərəfindən məlumatla bağlı rəsmi açıqlama verilməyib. Lakin iddia olunur ki, Gökhan Özoğuz, Hadisə və Murat Bozla birgə Aleyna da jüri kürsüsündə əyləşəcək. Qeyd edək ki, gənc ifaçı
yarışmaçı ilk dəfə Acun Medianın layihəsi olan Yetenek Sizsiniz yarışması ilə tanınıb. Narkotik maddə istifadə etdiyi üçün haqqında həbs qərarı çıxarılan Türkiyəli aktrisa Gizem Karaca məsələ ilə bağlı ilk dəfə açıqlama verib. 26 yaşlı aktrisa cinayət işinin 5 il əvvəl açıldığını bildirib. 5 il əvvəl baş vermiş hadisədir, lakin qərar indi çıxdığı üçün gündəmə gəlib və ona görə də çox danışılır. Vəkilim lazım açıqlamaları verib, qərarla bağlı kassasiya şikayəti də verilib. Hazırda proses davam edir. Qeyd edək ki, 34 məşhur haqqında narkotik maddə istifadəsi və ticarətinə görə açılan cinayət işi ilə bağlı qərar ötən həftə açıqlanmışdı. Gizemlə Çağatay Ulusoy narkotik istifadəsinə görə 4 il 2 ay, müğayəni Cenk Eren isə narkotik ticarətinə görə 6 il 3 ay həbs cəzası alıb. Beləliklə, bir saatlik verilişimiz sona gəldi, çatdı və hər dəfə nədənsə mənə elə gəlir ki, verilişimizdə uşaqlarla bağlı hansısa sizə məlumat çatdırdıqda və yaxud elə qonağımız uşaqlarla bağlı hansısa tövsiyələri verdikdə o verilişimizi daha çox faydalı hesab edirəm. Çünki bilirəm ki, bizi izləyən valideynlər də çoxdur və əlbəttə ki, valideynlər üçün ən önəmli fakt məhz onların övladları ilə bağlıdır. Belə, növbəti verilişlərdə bizi izləməyi unutmursunuz və bu bir saat ərzində sizinlə birlikdə həm söhbət mən Aytən və Sabin oldu. Bəli, dəyərli izləyicilərimiz, elə izləmək dedikdə bizim buraxılışlarımızı siz hər zaman həm YouTube, həm Facebook, həm Instagram səhifələrimizdə izləyə bilərsiniz. Əgər qaçırmısınızsa, heç də təəssüflənməyin. Növbəti buraxılışlarda görüşmək ümidi ilə hələlik. Salamat qalın.